Türkiyədən Pakistana uçan təyyarədə sərnişinin ölməsi səbəbindən hava gəmisi Bakıya məcburi iniş edib. RTV mətbuat ajansı istinadən xəbər verir ki, İstanbuldan Pakistanın Lahor şəhərinə uçan təyyarədə sərnişin qismində olan 1951-ci il təvəllüdlü Pakistan vətəndaşı Parveyn Nusrat ölüb. Bu səbəbdən TK-0714 reisi ilə hərəkət edən təyyarə Heydər Əliyev adına beynəlxalq hava limanına məcburi iniş edib. Hazırda faktla bağlı Xəzər rayon prokurorluğunda araşdırma aparılır.